Seyçahan buradadır. Bizim redaktorlar seçiblər. Özünə məxsus və qeyri-adi Elza xanımı məncə qınamaqdan çox onu olduğu kimi qəbul etsələr yaxşı olar. Əsas odur ki, heç kəsi təkrarlamır özü kimidir. Bunu indi tamaşaçı bu sizi tərifləyib yazıb. Heç belə indi görmüşsünüz sizi kimsə təkrarlasın. Bilirsiniz nədir Elcan? Mən əslində artıq bir dur demək vaxtıdır ki, bəzi tamaşaçılar, bəlkə də mən belə öz təvazökarlıqdan uzaq da olsa, Gölkəmin onu deyir ki, hər dəfə etirə çıxıram, deyirlər ki, yəqin hə, Elza Seyidcahan belə yeni çıxıb da, yəni kim təravətindən, gözəlliyimdən bu təəssüratı alırlar. Amma artıq Elza Seyidcahan bu sənətdə yetərincə sözünü də deyib, indi yenə deyirəm, təvazökarlıqdan uzaq olsun. Artıq bunu təsdiq etmişəm, artıq mənim təsdiq etdiyimi təkrarlayırlar, artıq Avropada təkrarlayıblar. Yenə də deyirlər ki, Elza Seyidcahanı qəbul edirsiniz. Elza Seyidcahan qəbul olunub da, həzm olunub da, artıq bizim bəzi ulduzlarımız məni təkrarlayırlar. Mənə elə gəlir ki, çeynənmiş suallar mənə, istəyərdim ki, tamaşaçılarımız daha maraqlı suallar mənə yönəltsinlər. Yox, bu sual yazmamışdı. Bu sadəcə yazmışdı ki, məncə vaxtlıdır. Amma deyirəm, karantin gördüyün nədir? Siz də o ekstravagant şeydir, belə saç düzümləri, meyvələr, onları eləmədiniz ha proqrama gələndə. Bu günləri etmədim. Yəni ki, istədim. Amma belə daha səmimi, daha gözəl. Valla. Super. Çox maraqlı. Həqiqətən, mən də maraqlı. Çox sağ olacağım. Birdən aşıq olarsan mənə. Ola bilər. Niyə də olmasın? Elza xanım, nəcə bizim yerli seriallara? Birbirimizə təki aşıq olalım. Hə, sevgi yeni işlər yaratmaq deməkdir. Eşq səni yaşadırsa, eşq olsun o eşqə. Ey əhali bu. Deyir ki, Elza xanım, nəcə bizim yerli seriallara aktrisa rolunda çəkilib? Aktrisa rolu yox, yəni aktrisa kimi demək səni çəkilib. Məncə gözəl alınar. Mən belə anardım neçə illər bundan öncə. İnanırsınız, evdə qalmışam, ürəyim o qədər doldu ki, sizi görəndə adam belə... Hər şeydən danışmaq. İstəyirəm, hələ hər şeyi bir dəfəlik çatdırım sizə. Bir səhnədə bəli bölüşmüşük, tərəf müqabılmışıq. Özdə improvizasiyada. Öge yana tamaşasında belə filmi improvizə etdik. Sinaridən heç mən baxmamışdım, gəldim orada da... Mən Arif oynurdum, Elzəxan Dilarə. Görürsünüz, mən Arif rolunda biz nə gözəl tərəf müqabili olmuşuq. Və ondan sonra da məni... Başqa fərqli rollarda, filmlərdə, yəni çəkilmişəm. Həmən görmüşəm, komedik filmlərdə. Amma istəyərdim ki, yəni mənə tez-tez... Ciddi bir. Bir az dramaturji rollarda. Hə, mən bildim sənə, mən deyəcəm bunun üçün sonlara. Deyirəm nə? Yox, yox, demərəm. Qoy onlara məsləhət edim sonra. Nənə olan Elza xanım istərdim mi nəvələri onun sənətini davam elətdirsinlər? Nəvələr. Əvvəla istəklə olmur. Yəni ki, həm istedad... Əsas olduğu gibi ki, insan əli istedadlıdırsa, mütləq o sənətdə öz yerini tapacaq. Artıq mən bunu dəfələrlə, özümdə mən bunu elə bir ki, dərk etmişəm ki, istedad varsa zəhmət də lazımdır. Yəni ki, bir gülün bir dibinə su tökməsən... İstək də lazımdır. İstək lazımdır, zəhmət lazımdır. Səmərruh, maşallah, deyərdim ki, elə mənim kimi istedadlı... Səmərruh? Səmərruh, nənəmin adı, qızımın qızı. Səmərruh. Səmərruh. Ay, maşallah. Səmərruh. Qeyri-adi hatta. Akif hələ balacaqdır, yəni 6 aylıqdır. Onun baxışlarını... Allah sağlar. Heç söyləyirəm ki, onun baxışları da danışır adama... 6 aylıq Akif. 6 aylıq Akif əfəndi. Ad biraz oturmur uşağın üstünüzü Akif. Bu da babasının adıdır. Hə, babasının. Əsr kişi adıdır da Akif. İkisində birində nənəsinin adı, birində babasının. Birim, yəni mənim qudamın adıdır daha doğrusu. Elza xanım, yazır ki, bir çox tərəf müqabillərinizi gözəl duetləriniz var. Ələkbər Yasamallı ilə duet oxuyarsınız. Ələkbər Yasamallı ilə Ümumiyyətlə, Ələkbərlə, Rəşadla istəyərdim ki, bir layihə edim, meyxana layihəsi. Çox sevdiyim meyxanaçılardır və həm də xasiyyətlərini də bəyənirəm. Bəli, bəli, gözəl qardaşlardır, onları da salamlayırıq. Proqramımızı izləyirlər. Mənim sözümü çatdırır. Yox, maraqlı sintez alınır da oradan. İnşallah. Çox maraqlı. Görüm də, məndə bir caz ritmi var, onu tutsalar. Caz ritmi? Caz ritmi, onu əgər məncə tutarlar. Tutarlar, istedadlı insanlardır ikisi də. Tutmayıb, neyini deyirlər ki? Tutmalıdırlar. Bəli, tutmalıdırlar. Çünki sözü tutsa gəliblər. Vasitəçi olaraq. Qadil gəlir, ha. Biraz lazımdır meyxananın özündə də bu cür yeniliklər. Meyxanada biraz Elza Seyidcahan olsun, meyxanada biraz başqa işlər olsun. Əslində, mən Elza Seyidcahan meyxanada çox olur. Elə deyərdim, hər meyxanada baxıram, mütləq bilirəm ki, mənim adımı çəkəcəkdir. Hər bir meyxana məclisində Elza Seyidcahan adı oradadır. Annan qafi oldu, Elza Seyidcahandı mütləq edirdi. Hələ bir dənə musiqili var idi. Elza Seyidcahansan. Bir dənə belə var idi. O, bir sizin intiqam.
Samirə ilə bir yerdə Oktay. Oktay, hə, Oktay ilə Samirə xanım etmişdilər. Mən özüm balaca yaşlarından məşğul olmuşam meyxana ilə. Mən indi bunu meyxana deyənlər özü doğrudan bilirlər. Çox bilir, niyə bir qəşəng bir şey. Meyxana deyirəm. Amma mənim işim deyil, yəni. Amma ehtiyac olarsa, nə vaxtsa istənilən şairlə, istənilən meydanda görüşməyə hazıram. Həm yazıda, həm bədahətdə. Sağ ol, özəm doğrudan istərdim bir eşidimə səndən. Bəlkə bir parça mənim şeirlərimi birinə bir nəzərə deyəsən. Hə, deyərəm Allah. Hansı şeir mi deyək bulan? Mən körpənin oyuncağı 7 notdur. Başqa bir şey deyil. Bu dünya oyun oyuncağından başqa bir şey deyildir. Bu dünya oyun oyuncağından başqa bir şey deyildir. Mən körpənin oyuncağı 7 notdur. Başqa bir şey deyildir. Başqa bir şey deyildir. Hə, başqa bir şey deyildir. Mən körpənin oyuncağı meyxanadır bilirsən. Mən körpənin oyuncağı meyxanadır bilirsən. Düz yolu gedirsiz birdən hazırsız. Bir-birinə nə üçün torba qazırsız. İndi hər öz bir cür mahnı yazırsız. Modda olan can-canadır bilirsiz. Modda olan can-canadır bilirsiz. Mən körpənin oyuncağı mən körpənə meyxanadır bilirsiz. Mən körpənin oyuncağı 7 notdur, meyxanadır bilirsiniz. Mən körpənin oyuncağı 7 notdur bilirsiniz. Biz bunu əruza salıb daha uzun şeylər yaza bilərik. Əruza düşməlidir. Bunu buradan ötürək bizim, gəl bunu kimi ötürək buradan. Bir meyxana ustadımıza ötürək, bunu davam eləsinlər şəbəkə. Elə adam ötürək ki, eləyə bilməsin bunu. Rəhman basılmasın. Yox, edər, məncə kimi edər. Rəşad Dağlıya ötürək, onu əruza eləyək. Rəşad Dağlıya ötürək, mən körpənin oyuncağı 7 notdur bilirsiniz. Sən necə dedin? Yox, mən dedim meyxanadır. O başqa bir. Bunun üzərindən bir şey desin. Yaxşı, burdan estafeti ötürürük Rəşad Dağlıya, Xəyyama, sonra kim? Ələkbərə. Vüqar Əbdülova. Vüqar Əbdülova. Gedin, işləyin. Sonra gətirin, baxaq. Doğrudan öz sosial hesablarınızda paylaşsanız, biz onu sonra proqramımızda göstərərik. Sonra onu ötürsünlər Pərviz Bülbüləyə, o da indisk ritimlərdə yaxşı mahnı yazsın. Gözəl olar, hə? Axırı yenə gəlir mənə çıxdı. Pərviz də mənə verəcək. Niyə sizi gözü götürməyənlər çoxdur? Bir tamaşaçınız yazır. Gözü, yəqin onların gözləri çox zəifdir də. Ağır bir şey götürə bilmirlər.